İranın dini lideri Xameyni 10 min məhbusu əf edib. İran lideri Əli Xameynin razılığı ilə Rəcəb ayı və Novruz bayramı ilə əlaqədar 10 min məhbus üçün əf elan edib. İran məhkəməsi mətbuat katibi Qulam Hüseyni İsmail dövlət televiziyasına verdiyi açıqlamada məhkəmə başçısı İbrahim Rəisininin təklifi və Xameynin təsdiqlənməsi ilə amnistiya elan edib. İsmail əvvəlki qərarlarda cəzalarının azaldılması və məhkumların həbsxanada qalmağa davam etdiyini, lakin son qərarla 10 min insanın sərbəst buraxılacağını bildirib. Məhkəmə sözçüsü Bu məhbusların bir hissəsinin yeni növ koronavirus tədbirləri çərçivəsində evlərinə göndərildiyini və bir daha həbsxanağa qayıtmayacaqlarını söyləyib. İsmaili qeyd edib ki, peşəkar cinayətkarların və vətəndaşların həyatına təhlükə yaradan məhkumlar və əvvəllər əf olunan və cinayət törədənlər bu qərara daxil edilməyib.